Əvvəllər təklikdən qaçırdım. Onu bir cəza, bir boşluq sanırdım. Amma indi başa düşürəm ki, təklik tərk edilmək deyilmiş. Təklik sənə aid olmayan hər kəsi, hər şeyi tərk etməkmiş. Çünki təklikdə satılmırsan, atılmırsan, qəlbin sınmır. Təklikdə maskalar düşür, sükutun sənin ən sadiq dostuna çevrilir. Təklik insanın özünə qayıdışıdır. Orada nə yalan var, nə xəyanət. Orada yalnız sən varsan. Bəzən elə ən böyük xoşbəxtlik səs-küydə yox, məhz öz sükutunda gizlənir.